İstihara nədir? Quranla falaçmaq, gələcəyi görmək olarmı? Evlənməyə görə istihara etmək düzdürmü? İstiharənin əleyhinə iş görmək olarmı? Bununla əlaqədar çox sayda suallar ünvanlanır. Dedim bir videoda istiharəyə həsr edək. İstiharənin lüğəti mənası ən üstünü istəmək, xeyir və yaxşılıq axtarışında olmaqdır. Terminoloji olaraq isə insan üçün xeyirli və ya pis olması qaranlıq qalan bir işi yerinə yetirməkdə Allahdan xeyir istəmək, Allaha dua, təvəkkül və təvəssül etməkdir. Vacib işi tərk etməkdə, yaxud vacib işə əməl etməkdə, yaxud haram işə əncam çəkməkdə istixarə etmək, yəni Allahdan xeyir istəmək səhih deyil. İstixarənin bir neçə növü vardır. 1. Dua şəklində. Məsələn, insan Allaha dua edir ki, xeyrə çatmaq yolunu ona asanlaşdırsın. Məsələn, dua edir ki, səfərə çıxacaq və lazım olan vasitələri toplamaqda, çətinlikləri aradan aparmaqda Allah ona kömək etsin. 2. Bəzən Allahdan xeyir istəməyin bu halı da olur ki, insan iki iş arasında seçim etməli olur. Lakin bilmir hansını seçsin. Əlbəttə, bu işlər şəriət və ürf baxımından mümkün və icazəli olmalıdır. Belə bir vəziyyətdə Allaha dua edir ki, onun bu çaşqın vəziyyətdən çıxmasına kömək etsin. Öncə nə etməlidir? Sağlam ağla və məntiqli düşüncəyə müraciət etməlidir. Əgər çarə tapmasa, o zaman ədalətli, düzgün, bilik və təcrübə əhlinə müraciət etməli, onlarla məşvərət etməlidir. 3. Bütün bunlardan çarə tapmasa, o zaman namaz və sair vasitələrlə istixarə edə bilər. Yaxşı, bəs Peyğəmbər sünnəsində istixarə etməyə dair nümunə varmı? Əhl-i sünnə mənbələrində Cabir bin Abdullah, Şiyə mənbələrində İmam Sadıq əleyhissalamın təriqi ilə Peyğəmbərdən hədis nəql olunmuşdur. Həzrət Peyğəmbər öz əshabına istixarəni öyrətmişdir. Məsələn, nəql olunub ki, Həzrət Peyğəmbər çıxılmaz vəziyyətə düşdüyüdə 2 rəkət namaz qılmağı və Allaha dua etməyi tövsiyə etmişdir. Həmçinin duanın özü də nəql olunmuşdur. Yəni, Peyğəmbərdən gələn istixarə üslubu namaz və dua vasitəsilədir. Qeyd edim ki, Quran açmaq, təsbih kimi şeylərlə istixarə etmək, onun necəliyi Quran əsaslı məsələ deyil. İslam dini insanları sağlam təfəkkürə, düşüncəyə, ha belə müəyyən işlərdə məşvərətə səsləyir. Lakin Quranla, təsbihlə və s. yollarla istixarə etmək ənənəsi də vardır və bu, qərar verməkdə çətinlik çəkən insanlara aiddir. Bəzi istixarə növləri rəvayətlərə söykənir. Məsələn, məşhur Urvətul Vuska kitabının sahibi qeyd edir ki, bu rəvayətlərin çoxunun sənədləri səhih və qüvvətli deyildir. Həmçinin dövrümüzdə bəzi yollarla istixarə etmək məfhumu da çox yerdə hədəqəsindən çıxmış və bir növ falçılığa adət olmuşdur. Böyük alim və filosof Cavadi Amili qeyd edib ki, istixara elə dua etməkdir və kim buna ehtiyac duysa, İmam Zeynulabidin əleyhissalamın Səhifə-i Səccadiyyəsindən istixarə, yəni Allahdan xeyir istəmək duasını oxusun. Nə üçün insan Quran, təsbih kimi şeylərlə istixarəyə meylidir? Əslində insan nə etmək istədiyini çox yaxşı bilir. Ağıl və məşvərət yolu ilə məqsədini təyin edə, Allaha təvəkkül və təvəssül edərək, ondan xeyir təvəqqə edərək düz bildiyi işin ardınca gedə bilər. Lakin insanların bəzisi sadəcə bir növ təsdiq və sığorta axtarır. Cəmaat arasında yayılan istixarədən bir növ Quran açdırmaqdan məqsəd də çox vaxt elə bu olur. Sanki mən istəyirəmsə, qoy Allah da istəsin, ya da əksinə. Bəzən yaxşı gəlmədiyi də görərsən ki, təəssüflənir. Kaş yaxşı gələydi, deyir. Peşmansansa daha niyə istixar edirdin? Həmçinin evlilik kimi həyatı məsələlərdə ağlı və məşvərəti qoyub dərhal Quran açdırmağa və başqa yollara qaçmaq da düzgün deyil. Hətta bəzi adamlar bir neçə nəfər namizəd üçün Quran açdırır ki, görəsən hansı biri ilə evlənsin. Sizcə dəyanətli bir mömin zəruri məsələlərdə bu cür rəftar edərmi? Yaxud adam axtarır ki, Quran açdırsın və bu yolla gələcəkdəki taleyindən xəbər tutsun. Sizcə uzun illər boyunca cadugərliyi ilə falçılıqla mübarizə aparan İslam dini öz nümayəndələrini bir daha bu əmələ səsləyərmi? Yaxşı, bəs istixarənin nəticəsinə əməl etməmək olarmı? İstixarə fikri baxımından əhdi, nəziri və andı sındırmaq hökmündə deyil ki, onun kəffarəsi də olsun. Bəzi alimlər vardır ki, hətta onun nəticəsini də höccət hesab etmirlər. Sonda isə İmam Sadıq əleyhissalamın kəlamını yad edək. Quranı falçılığa alət etməyin.